Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. NATO Rusiyanı vurmaq planı qurur. Kreml isə iki qərb ölkəsinə nüvə zərbəsi endirəcək. Ukrayna savaşı ətrafında yaranmış vəziyyət artıq nəzarətdən çıxmaq üzrədir. NATO Rusiya ilə savaşa hazırlaşmaq məcburiyyətində qalıb. Hətta tezliklə qabaqlayıcı zərbələrin endirilməsi də istisna olunmur. Fransa və Böyük Britaniya Ukraynaya hərbi kontingent göndərmək barədə müzakirələri artıq qərara bağlamaq üzrədir və bu, dünyanın nüvə savaşına qədər inkişaf edə biləcəyi qlobal müharibə ərəfəsində olduğunu göstərir. Ukrayna savaşı ətrafında yaranmış situasiya artıq son həddə qədər gərginləşib. AQŞ-ın səlahiyyətləri sona çatmaq üzrə olan prezidenti Joe Bidenin verdiyi bəzi qərarlar isə hazırda Ukrayna savaşını qlobal fəlakət ssenarisinə doğru sürükləyir. Xüsusilə də Ukraynaya Rusiyanın dərinliklərinə uzaq mənzilli raketləri ilə zərbə endirmək icazəsinin verilməsi ümumiyyətlə nüvə müharibəsinə qədər inkişaf edə biləcək bir təhlükəli qlobal prosesin başlanğıc fazası da hesab oluna bilər. Bu baxımdan hazırda dünyanın gələcək taleyinin hansı istiqamətlərə yönələ biləcəyi hələlik müəmmalı xarakter daşıyır. Onu da qeyd etmək lazımdır ki, Rusiya ABŞ və Qərbi cavab reaksiyası olaraq nüvə zərbəsi ilə təhdid edir. Bunun nə qədər təhlükəli təhdid olduğunu əslində axı evdə də anlamağa başlayıblar. Hər halda ABŞ siyasi dairələrindən verilən son açıqlamalarda Ukraynaya Rusiyanın dərinliklərinə zərbə icazəsinin doğura biləcəyi qorxunc nəticələrdən narahatlıq əlamətləri nəzərə çarpır və Ağev rəsmiləri hazırda daha çox bu qərara haqq qazandırmaq cəhdləri ilə diqqəti çəkirlər. ABŞ rəsmiləri son vaxtlar Rusiyanın Şimali Koreyadan hərbi kontingent gətirməsini xüsusi olaraq qabartmağa üstünlük verirlər. Bunların fikrincə, Kremlin 15 min nəfərə yaxın Koreyanlı Ukrayna savaş poligonuna göndərməsi təxirə salınmaz addımların atılmasını tələb edirdi. ABŞ Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller bildirib ki, Şimali Koreya hərbi kontingenti yaxın günlərdə birbaşa savaşa katıla bilərlər və əgər bu baş verərsə, onlar qanlı hərbi hədəfə çevriləcəklər və bu müəyyən mənada Prezident Joe Bidenin son radikal qərara ətrafında olan narazılığın zəiflədilməsinə cəhd təsiri bağışlayır. Düzdür, Rusiyanın Ukrayna ərazilərini işğal etməsi beynəlxalq hüquq normalarına ziddir. Üstəlik, Kremlin Şimali Koreyadan hərbi kontingent gətirərək cəhd bölgəsinə göndərməsi də Ukrayna savaşının qlobal xarakter almasına səbəb ola biləcək yol verilməz addımdır. Ancaq burada önəmli olan məqamlardan biri ondan ibarətdir ki, ABŞ və Qərb də Ukrayna ordusunun silah-sursat və hərbi texnika ilə təchizatını öz üzərinə götürüb. Bu, o deməkdir ki, Qərb siyasi dairələri də Ukrayna savaşının Rusiyaya qarşı beynəlxalq hüquq normalarının tam gücünü tətbiq etməklə həllinə çalışmaq əvəzinə savaşa hərbi alətlərlə müdaxilə edir. Təbii ki, belə situasiya yaxın gələcək üçün daha qlobal savaş təhlükəsini aktuallaşdırır. Xüsusilə də son vəziyyət tezliklə Rusiya və NATO arasında hərbi toqquşma ehtimalına inandırıcı görüntülər verməyə başlayıb. Hətta bu təhlükə o qədər ciddiləşib ki, NATO daxilində Rusiya ilə silahlı münaqişə baş verəcəyi təqdirdə bu ölkənin ərazisinə yüksək dəqiqlikli qabaqlayıcı zərbələrin endirilməsini müzakirə etmək məcburiyyətində belə qalıb və bu o deməkdir ki, NATO artıq Rusiya ilə birbaşa savaşa hazırlaşır. Maraqlıdır ki, bu barədə verilən məlumatlarda NATO-nun müdafiə alyansı olaraq öz ənənəvi fəaliyyət strategiyasını dəyişə biləcəyi də qətiyyən istisna edilmir. Belə ki, NATO-nun hücuma məruz qalana qədər gözləmək və yalnız bundan sonra hərbi reaksiya vermək taktikasının mövcud reallıqlardan uzaq qaldığı bildirilir. Buna görə də yaxın vaxtlarda bu hərbi siyasi alyansın Rusiyaya münasibətdə daha təhdidkar mövqeyə keçə biləcəyi ehtimal olunur və Rusiyaya qabaqlayıcı zərbələrin endirilməsi barədə radikal hərbi qərarların qəbulu tamamilə mümkün hesab edilir. Təbii ki, Kremlə yaxın siyasi dairələr də NATO-nun Rusiya ilə savaş hazırlığından narahatlıq keçirdiklərini qətiyyən gizlətmirlər. Bəzi iddialara görə Rusiya kəşfiyyatının ələ keçirdiyi məlumatlarda NATO-nun Trump administrasiyasının öz səlahiyyətlərinin icrasına başlayacağı dönəmə intensiv hazırlaşdığı vurğulanır. NATO ölkələri arasında olan əsas narahatlığın isə məhz Trump administrasiyasının fəaliyyətə başlaması ilə ABŞ-ın Ukraynaya dəstəyinin dərhal dayandırılacağından qaynaqlandığı bildirilir və Qərb mətbuatında yayılan məlumatlar da Rusiya kəşfiyyatının iddialarını təsdiqləyir. Məsələ ondadır ki, Le Monde nəşri də siyasi mənbələrə istinadən Fransa və Böyük Britaniyanın Ukraynaya hərbi kontingent göndərilməsi ilə bağlı müzakirələrə başladığını iddia edib. Kremlə yaxın bəzi siyasi dairələr belə bir radikal addımın Rusiya üçün böyük fəlakətin başlanğıcı olacağını vurğulayırlar. Onların fikrincə,
Kreml buna imkan verməməlidir və ən qısa müddətdə Fransa və Böyük Britaniyaya nüvə zərbəsi endirməlidir. Eyni zamanda Ukraynada xarici hərbi kontingentlərin ilkin dislokasiyası üçün nəzərdə tutulmuş hərbi bazalara da raket zərbələrinin endirilməsi vacib hesab olunur. Rusiyanın hərbi dairələri də gözləmə mövqeyinin çox təhlükəli olduğu qənaətinə gəliblər. Rus generallar Kremldən ilk növbədə Fransa və Böyük Britaniyada nüvə zərbəsi endiriləcək hərbi obyektlərin müəyyən olunmasını tələb edirlər. Onların fikrincə, Ukraynanın Rusiyaya qarşı istifadə etdiyi raket sistemlərinin istehsalçısı olan qərb şirkətləri də nüvə zərbəsi endiriləcək hərbi obyektlərin sırasına daxil edilməlidir. Və yalnız bütün bunların baş verəcəyi təqdirdə NATO-nu Rusiya ilə birbaşa hərbi toqquşmalardan çəkindirmək mümkün ola bilər. Göründüyü kimi, Ukrayna savaşı ətrafında yaranmış vəziyyət artıq nəzarətdən çıxmaq üzrədir. NATO Rusiya ilə savaşa hazırlaşmaq məcburiyyətində qalıb. Hətta Rusiyaya qabaqlayıcı zərbələrin endirilməsi də istisna olunmuş. Fransa və Böyük Britaniya Ukraynaya hərbi kontingent göndərmək barədə müzakirələri son mərhələyə qədər inkişaf etdirib. Bütün bunlara qarşılıq olaraq isə Rusiyada Avropa ölkələrinə nüvə zərbəsinin endirilməsinin vacib və ya qaçılmaz olması barədə qənaətlər artıq ön plana keçirilib və bu dünyanın nüvə savaşına qədər inkişaf edə biləcək qlobal müharibə ərəfəsində olduğunu göstərir. Bakı və Tehrandan mühüm həm də ordular aktivləşdi. İki hədəf var. Azərbaycanın İranla qısa müddət ərzində həm dənizdə, həm də quruda keçirdiyi birgə hərbi təlimlərin iki hədəfi var. İlk məqsədimiz bu vasitə ilə iki ölkə arasındakı sərhəddə narkotik qaçaqmalçılığının qarşısının alınmasıdır. Bu fikirləri Global Infolaza açıqlamasında politoloq Elxan Şahinoğlu deyib. Bunun sözlərinə görə bu məsələdən ən çox əziyyət çəkən Azərbaycanda ölkəmizdən İran ərazisinə narkotik keçirilməsi faktı yoxdur. Əksinə, bu ölkədən gizli yollarla Azərbaycana 10 kiloqramlarla narkotik vasitələri keçirilməyə çalışılır. Narkotiki daşıyanlarla Azərbaycan sərhədçiləri arasında baş verən atışmalar nəticəsində hərbçilərimiz yaralanır, həlak olur. Buna görə də birgə hərbi təlimlər Azərbaycan sərhədçiləri ilə İran sərhədçiləri arasında əməkdaşlığın artırılmasına xidmət etməlidir. Bu hərbi təlimlərin siyasi əhəmiyyəti də var. İrandakı siyasi, dini və hərbi dairələr Azərbaycanı İsraillə hərbi əməkdaşlığı genişləndirməkdə ittiham edirlər. Halbuki Bakının Təl-Əvivlə əməkdaşlığı Tehrana qarşı yönəlməyib. Azərbaycanın həmçinin strateji müttəfiqi Türkiyə ilə il ərzində keçirdiyi hərbi təlimlərdən də narahat olanlar var. Azərbaycan bu hərbi təlimlərdə iştirak etmək ilə qonşu ölkəyə təhdid olmayacağını Tehrana izah etməyə çalışır. Politoloq bildirib ki, İran Azərbaycanın Türkiyə, İsrail və NATO ilə hərbi əməkdaşlıqdan imtina etməyəcəyini anlamalıdır. Məsələn, Azərbaycan Silahlı Qüvvələri İran İslam İnqilabı Keşikçiləri Korpusu ilə təlim keçirərkən NATO nümayəndə heyəti Bakıda idi. Bakıda Azərbaycanın NATO-nun sülh naminə tərəfdaşlıq proqramına qoşulmasının 30 illiyinə həsr olunmuş elmi praktik konfrans təşkil olunub. Görüşlərdə alyansla əməkdaşlığın əsas hüquqi bazası hesab olunan fərdi uyğunlaşdırılmış tərəfdaşlıq proqramı layihəsində göstərilən öhdəliklərin icrası ilə bağlı cari vəziyyət və beynəlxalq təhlükəsizlik missiyalarında hərbi qulluqçularımızın iştirakı barədə danışılıb. Azərbaycan NATO-ya üzv olmaq istəmir, ancaq ordumuzun daha da modelləşdirilməsi baxımından Şimali Atlantika blokunun müxtəlif proqramlarında iştirak ölkəmiz üçün əvvəlki təyə faydalıdır.